Kimə müraciət edirik? Hamısı boynundan atır. Dəyə qalmayıb, ev qalmayıb, sahə qalmayıb, təsərrüfatımız qalmayıb. Hamısı bərbat haldadır. Kimə də müraciət edirik? Hələ bizim müraciətimizə baxan yoxdur. Baxan yoxdur. Bu ifadə bizim hər gün eşitdiyimiz sözlərdən birincisidir. Edilən şikayətlərin ilk cümləsi məmurlar baxmır, bizlik deyil deyirlər olur. Həqiqətən acınacaqlı mənzərədir. Axı vəzifəyə təyin olunan məmurlar o kresloya əyləşəndən, bir yerlərini möhkəmlənəndən sonra niyə vətəndaşlara yuxarıdan aşağı baxır görəsən? Təbii fəlakətdir, anlayırıq, təqdir ilahi. Amma yaradılmış qurumlarda baş verən problemləri həll etmək üçün də axı. Çox uzatmayaq. Ağdam rayonu Şükür Ağalı kənd sakini Cəfərov Ceyhunu dinləyək və ümid edək ki, vətəndaşın etirazını eşidən qurum tapılacaq. Bu arada səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəfləri mövqeyini işıqlandırmağa hazırıq. Ağdam rayonunun Şükür Ağalı kənd sakini Cəfərov Ceyhun Tapdıqoğlu. Dünənki yağış dolu nəticəsində evlərimiz bu hala düşüb, bu vəziyyətə düşüb, pəncərələr qırıq-qırıq, evin damı yoxdur. Yox şəklindədir. Kimə müraciət edirik? Hamısı boynundan atır. Biz xahiş edirik. Hörmətli cənab prezidentimizdən ki, bizə bir yardım göstərsin, köməkli eləsin, tapşırığın desin. Biz də bu yağışın içində qalın. Beyci savayığı kimi yağış yağıb tökülüb, evlər hamısı bərbat haldadır. Dəyə qalmayıb, ev qalmayıb, sahə qalmayıb, təsərrüfatımız qalmayıb. Hamısı bərbat haldadır. Kimə də müraciət edirik? Hələ bizim müraciətimizə baxan yoxdur. Sizdən artıq dərəcədə xahiş edirik. Bu işlərə baxılsın.